Noyabrın 5-də start götürəcəyi Yunan-Roma güləşi üzrə Dünya Kuboku ərəfəsində mətbuat konferansı təşkil olunub. Tədbirdə Azərbaycanlı Dünya və Avropa çempionları Rafiq Hüseynov və Eldəniz Əzizli, Türkiyəli Dünya çempionu Burhan Akbudak və Litvalı tanınmış güləşçi Mantas Kniaustasla yanaşı Dünya Güləş Birliyinin nümayəndələri iştirak ediblər. Jurnalistlərin suallarını cavablandıran idmançılar yarışa hazır olduqlarını bildiriblər. Dünya çempionatından sonraki bir dövrdəyik. Təbii ki, bu bizim üçün ağırdır. Dünya çempionatından hemen sonra Dünya Kubokunda çıxış etmək və Dünya Kuboku üçün çalışmaq. Əlbəttə, digər komandalar da bizim keçdiyimiz yolu keçiblər. Sadəcə fərqi ondadır ki, bəzi komandalar bəzi lider güləşçilərini gətirməyiblər və onlara istirahat veriblər. Amma buna baxmayaraq bizim komandamız tam heyətlə, hər çəkinin öz lideri ilə çıxış etməyə hazırdır. İnşallah sabah öz gücümüzü göstərəcəyik, çalışacaq ki, qələbə çalaq, xalqımızı sevindirək. Bütün dünya tabii ki bizim kardeş ülke olduğumuzu biliyor. Biz finalde olduğumuz zaman iki ülkede kazanan ülke olacak. Bizler vatanını, milletini seven insanlarız. Ben tekrar Can Azerbaycan'da bulunduğum için çok mutluyum. Ama dediğim gibi finalde iki ülkede karşılaşırsa umarım galip iki ülkede olacak. Hatırladık ki, Serbiya yığmasında kütləvi yoluxma aşkarlanması səbəbindən Dünya Kubokunda 5 komanda mübarizə aparacaq. Yarışda ilk qarşılaşma Türkiyə və İran nümayəndələri arasında olacaq. Qrup qaliblərinin üz-üzə gələcəyi turnirin finalı isə noyabrın 6-sına nəzərdə tutulub.